Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler dalakatorundan izlənilən atmosfer proseslərinə əsasən 17 avqust saat 14:30 radələrində 250 kilometrlik radiuslu ərazidə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən qərb ərazilərində mülayim cənub-şərq küləyi izlənilir. Radarın prognostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Göygöl rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.